Erməni təxribatı nəticəsində şəhid olan hərbiçimiz Orxan Novruzəlizadənin nəşi Ağstafa rayonunun Vurğun qəsəbəsinə gətirilib, ailəsinə təhvil verilib. Orxanın 25 yaşı var idi. Ailədə iki qardaş, iki bacı olan Orxan evin son beşiyi olub. Zəhmətkeş bir ailədə böyüyüb Orxan. Elə məktəbdə də, kənddə də onu sakit təbiətli, vətənsevər bir gənc kimi tanıyırlar. Orxan haqqında danışma həqiqətən mənim üçün çox çətindir. Vətənpərvər bir gənc idi. 44 günlük vətən müharibəsində iştirak elədi. Oradan da çox döyüş yoldaşlarının özünü danışdığına görə böyük işlər gördülər vətən müharibəsində. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yəni şəhidlər heç zaman ölməyəcəklər. Onlar hər zaman bu xalq varsa, şəhidlər də hər zaman yaşayacaqlar. Orxanın anası ötən il rayon ərazisində dəmir yolu xəttini qarşı tərəfə keçmək istəyən zaman qatarın vurması nəticəsində dünyasını dəyişib. Özü isə mayın 11-də düşmənin zod istiqamətindən törətdiyi təxribat nəticəsində şəhidlik zirvəsinə ucalıb. Orxan çox gözəl bir uşaq olub, çox qayğıkeş uşaq olub, vətənlə bağlı uşaq olub. Dəfələrlə, nə deyim belə, istəyi olub ki, əsgərin qutarandan sonra ki, gedim bu müharibədə iştirak edeyim, 44 günlük müharibədə də iştirak edeyim, medalları var. Qəşəng, yəni komandirlərinin sözündən çıxmayıbdı. Şəhidimizlə vida mərasimində rəsmi şəxslər, şəhid ailələri və qazilər, hərbçilər, hüquq mühafizə orqanlarının rəhbərləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. Daha sonra Orxan Novruzəlizadə doğulub boya başa çatdığı Vurğun qəsəbəsində yerləşən qəbirstanlıqda dəfn olunub. Üç rəngli Azərbaycan bayrağı şəhidin atası Elxan Novruzəliyevə təqdim edilib. Qeyd edək ki, Orxan Azərbaycan ordusunda müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu kimi xidmət edib. 44 günlük müharibədə iştirakına görə Vətən Müharibəsi iştirakçısı medalı ilə təltif edilib. O, subay olub. Fuad Nazimoğlu, Mehdi Rəşid, Şəms Quliyeva, APTV.